Salam, hər vaxtınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Dünya televiziyasının efirində DTV Aktualı izləyirsiniz. Böyük məmuniyyətlə bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız Azərbaycan Vəkillər Kollegiyasının üzvü, mediator Arslan Mikayılovdur. Arslan mənim, xoş gördük sizi. Xoş gördük, hər vaxtınız xeyir olsun. Xoş gördük sizi. Dünya televiziyasına xoş gəldiniz. Təşəkkür edirəm, dəvətinizi edirəm. Arslan müəllim, biz sizinlə indi hal-hazırda danışacağımız mövzu ətrafında söhbət etmişdik. Söhbət mediasiya sahəsindən gedir. Tamaşaçıların xahişini nəzərə alaraq bu mövzuya yenidən qayıdırıq. Bilmək istərdik, mediasiya nədir? Gəlin, bugün bu mövzu ətrafında televiziya tamaşaçılarına ətraflı məlumat verək. Buyurun. Təşəkkür edirəm dəvətinizə görə, Görün xanım. Həqiqətən, ölkəmizdə ümumiyyətlə yeni bir sahə olan mediasiyaya diqqət ayırdığınıza görə minnətdarlığımı bildirirəm sizə. Ümumiyyətlə, biz mediasiyadan danışmamışdan öncə mediasiyanın mahiyyəti ilə bağlı tamaşaçılarımızda bilgi yaratmaq istəyirdim. Ümumiyyətlə, mediasiya nədir? Mediasiya mübahisənin... mübahisələrin mediator vasitəsilə alternativ həllidir. Yəni, burada mediator bir tərəflərdən asılı olmayan bir müstəqil bir şəxsdir və tərəflər arasında mübahisənin qarşılıqlı güzəşlər arasında aradan qaldırılmasında, çözülməsində vasitəçi olan bir şəxsdir. Mediasiya dediyimiz kimi ölkəmizdə yeni bir sahədir. Artıq qanunvericilikdə edilmiş dəyişikliklərə görə üç sahə üzrə mediasiyanın məcburi hissəsi müəyyən edilib. Bu, ailə mübahisələri ilə bağlı olan mediasiyadır. Kommersiya mübahisələri ilə bağlı olan mediasiyadır. Bir də ki, işə götürənən işçi arasında olan əmək mübahisələri ilə bağlıdır. Yəni, bu tip mübahisələrdə qanunvericilik ilk növbədə məcburi mediasiyanın keçirilməsini müəyyən edib ki, yəni, burada tərəflər, bunun da məqsədi, ondan ibarət ki, tərəflər öz aralarında mübahisəni məhkəmədən kənar həll edilməsi üçün vasitələrdən yararsınlar. Yəni, əgər bir tərəf digər tərəflə bağlı hər hansı bir iddia qaldırırsa, bəzi hallarda biz görürük ki, buna məhkəməyə ehtiyac olmur. Tərəflər öz aralarında mübahisəni danışıq vasitəsi ilə həll edirlər və qarşılıqlı güzəşlər əsasında həyata keçirir bu bir çox hallarda. Gözəl institutdur. Bilirsiniz, ilk vaxtlarda, bilirsiniz, mən özümdə mediator kimi fəaliyyət göstərirəm. İlk dövrlərdə insanlar buna bir növ diqqət yetirmirdilər, bir növ mediasiya sanki bir yeni bir sahə olduğuna görə biganə yanaşmalar... Eyni zamanda yad yanaşırdılar, yanaşmalar soyuq yanaşırdılar. Olurdu, yəni, əhəmiyyətli dərəcədə dərk eləməkdən irəli gəlirdi bunların hamısı. Amma müəyyən zaman onu göstərdi ki, bugün ölkəmizdə uğurla mediasiya inkişaf edir. Bir çox yeniliklər var bu sahədə üzrə. Yəni, bugünkü gün ölkəmizdə təqribən 250 nəfərə yaxın mediator fəaliyyət göstərir. Bir neçə təşkilatlarımız təsis edilib. Yəni, həqiqətən yeniliklərimiz çoxdur. Və ən əsası, mən onu qeyd eləyərdim ki, yəni, bugünkü gündüzdə dəqiq statistika təhlil eləməmişəm, təəssüf olsun ki, amma yəni, bugünkü gün ölkəmizdə mediasiya mübahisələrin əksər hallarda barışıq sazişləri ilə bağlanması müəyyən edilir. Yəni, bu özü həqiqətən bir həm mediasiya şurası üçün, həm bir hər bir mediator üçün bir qürur göstəricisidir. Çünki bilirsiniz ki, yəni mediasiyanın ölkəmizdə və cəmiyyətimizdə barışığın aparıcı bir qüvvəsidir. Yəni sülhün barışa... Üzr istəyirəm, sözünüzü kəsəcəm. Mediasiya insanlara nə kimi fayda verir? Bax, bu sualın cavabını bir cümlə ilə necə deyərdiniz? Mən deyərdim, bir cümlə ilə belə ifadə eləyərdim ki, mediasiya Azərbaycanda, cəmiyyətdə sülhün bərqərar olunması üçün mühüm bir vasitədir. Çox gözəl. Sahibkarlar üçün mediasiyanın faydası nədən ibarətdir? Kör xanım, qeyd etdiyim kimi, az öncə qeyd etdiyim kimi kommersiya mübahisələri üzrə qanunvericilik məcburi mediasiyanın, ilkin mediasiyanın müəyyən edib və burada bir misal üzrə qeyd edəcəm. Yəni, bir mübahisədir, bir kommersiya fəaliyyəti ilə məşğul olan iki subyektdir və birinin digəri ilə bağlı hər hansı bir iddiası var. Qanunvericilik burada könüllü mediasiyanı ona görə müəyyən edir ki, yəni məcburi mediasiyanı o nöqtəyə nəzərən müəyyən edir ki, yəni burada tərəflər mübahisəni öz aralarında danışıqlar yolu ilə profesional mediatorun köməkliyi ilə yararlanaraq mübahisəni qarşılıqlı güzəşlər əsasında öz aralarını həll edə bilərlər. Heç kəsə sirr deyil ki, bugünkü gün sahibkarın ən dəyər verdiyi amillərdən biri də onun vaxtıdır.
siz də vaxtıdır və digər tərəfdən isə biz bugünkü gün gəlin baxaq, yəni nəzərə alsaq ki, bugünkü gün hər hansı bir işi kommersiya mübahisəsi, yəni dövlət rüsumunun artırılmasını da biz məhkəmə mübahisələrlə bağlı nəzərə alsaq, yəni bu sahibkar üçün bir tərəfdən həm vaxt itkisidir, digər tərəfdən isə maliyyə itkisidir. Yəni amma mediasiya isə daha az xərclər əsasında, daha qısa vaxt əsasında bu mübahisələri tərəflər arasında həll edilməsində şərait yaradır. Yəni bugünkü gün bir hər hansı bir sahibkar hər hansı bir mübahisəni öz aralarında mediatorun vasitəsilə çözə bilirlərsə, görün illərlə onun məhkəmələrdə sürünməsinə artıq zərurət qalmır. Yəni qeyd etdiyim kimi barışın əldə olunması üçün mühüm bir instrumentlərdən biridir mediasiya. Arslan müəllim, siz mediatorsuz. Mediator kimdir? Bütün mediatorlar vəkil olmalıdır, hüquqşünas olmalıdır, yoxsa başqa peşənin sahibləri də mediator ola bilər? Yox xanım, qanunvericiliyin tələbinə əsasən hər mediator olmaq istəyən şəxs mütləq qaydada hüquqşünas olmalı deyil. Yəni, bir şəxs üçün müəyyən tələblər nəzərə tutulub ki, mediator olması üçün. Bu da ən azı, deməli, həmin şəxs ali təhsilli olmalıdır. Həmin şəxsin hər hansı bir sahə üzrə 3 illik stajı olmalıdır ondan sonra və məhkumluğu olmamalıdır və hər bir halda əqli cəhətdən sağlam fiziki bir şəxs olmalıdır. Bu kriteriyalara cavab verən şəxslər müvafiq quruma müraciət edərək orada təlim keçirlər. Təlimi uğurla bitirdikdən sonra imtihan verərək və daha sonra isə müvafiq şəhadətnamə ilə tərtib olaraq artıq mediator kimi fəaliyyət göstərə bilər. Yəni, burada dediyim kimi, yəni, şəxsin vəkil və ya hüquqşünas olması mütləq deyil. Əsas amillərdən biri də onun ən əsası qeyd etdiyim kimi 3 illik təcrübəsi olmasıdır. Burada əmək fəaliyyəti istənilən bir sahəsi ola bilər, amma ya biz nəzərə almalıyıq ki, mediasiya elə bir sahədir ki, burada insanların, bir digər insanların arasında mübahisənin həll edilməsi üçün müəyyən bir peşə qabiliyyətləri olsun. Yəni, ona görə də, amma dünya nüfuzunda tanınmış hüquqşünaslar, ondan sonra və digər peşənin sahibləri həmişə gözəl mediator ola bilmirlər. Yəni, bu spesifik bir sahədir. Burada müəyyən şəxsin, mediatorun özünün müəyyən bacarıqları, bilikləri olmalıdır ki, bu mübahisələri həll edilməsində bu mütəxəssis olsun. İlkin deməli, müraciət zamanı tərəflər mediatora müraciət edir. Ümumiyyətcə, mən bir məqamı da qeyd edilmək istəyərdim ki, yəni, heç də elə bir insanlara elə bir təsərrüfat formalaşmasın ki, mediasiya yalnız və yalnız məcburidir. Şəxslər könüllü olaraq da mediasiyaya müraciət edə bilərlər. Yəni, iki bir tərəf mübahisəni məhkəməsiz həll edə bilərlərsə, yəni bu imkanlar varsa, öz aralarında onlar danışaraq, istənilən bir mediasiya təşkilatına və ya fərdi qaydada fəaliyyət göstərən mediatora müraciət edilərək, öz aralarında bir barışıq sazişi tərtib edirlər və bu barışıq sazişi imzalandığı vaxtdan tərəflər üçün artıq məcburi xarakter daşıyır. Yəni, çox rahat bir prosedurdur öz-özlüyündə. Yəni, qeyd etdiyim kimi, burada artıq illərlə məhkəmələrdə sürünməyə, ondan sonra və lazımsız xərclərdən, bu dövlət rüsumudur, vəkil xidmətidir və s. xərclərdən artıq tərəf uzaq olur. Yəni, özü-özlüyündə mükəmməl bir institutdur. İndi zamanla da bu institut inkişaf edir və mən hesab edirəm ki, mediasiyanın böyük bir faydası var bizim cəmiyyət üçün. Arslan müəllim, siz sualı cavablandırarkən qeyd etdiniz ki, hər kəs mediator ola bilməz. Düzdür mü? Bəli. Burada yaş da öz rolunu oynayır. Yaşla bağlı bir məhdudiyyət yoxdur, Könül xanım. Yəni, istənilən bir şəxs mən az öncə qeyd etdiyim tələblərə cavab verirsə, o adiyyət üzrə mediasiya şurasına müraciət edir və ondan sonra qeyd etdiyim kimi müvafiq təlimlə keçəndən sonra uğurlu imtihan verir və imtihan nəticəsindən asılı olaraq mediatorlarına yerlənir. Yəni, bizdə hazırda mediasiya şurasının qeyd etdiyim kimi 260-a yaxın üzvü var. Hər yaş kateqoriyası da yəni, təmsil olunur. Həm uğurlu fəaliyyət göstərən xanım mediatorlarımız da var, həm də xanımlarımız rəyasət heyətində də təmsil olunur. Yəni, bugünkü gün yaş bir məhdudiyyəti anlayışı yoxdur. Yəni, yaş məhdudiyyəti yoxdur, aydındır.
Ailede problem var, ayrılırlar, boşanmağa karar verirler ve mediatora müraciət edirlər. Müəyyən yaşları var. Məsəl üçün, bir 10 il birgə yaşayıblar. Ama mediator isə subay birisidir, cavan birisidir. O nə kimi onlara dəstək olacaq? Hansı məsləhətləri verəcək? Bilirsiniz, Gülkün xanım, adətən mediatorlar... Yəni, bu şəxsin ailə təcrübəsi yoxdur. Razıyam sizin sualınızdan, ama yəni, hər bir halda biz baxaq ki, bugünkü gün... Həmin bir şəxsin mediatorun ailəli olub olmaması mübahisənin həlli ilə bağlı tərəflərə yardımcı olmasın da yəni mühüm bir aspekt deyil. Yəni bugünkü gün mediator müəyyən təlim keçir. Onun təlimində müəyyən təcrübəsi olan müəllimlər iştirak edir və hər bir halda o artıq təlim görmüş, xüsusi biliklərə malik olan bir şəxsdir. Və bunun həmin bir şəxsin ailəli olub olmaması hər bir halda o mübahisənin həlli ilə bağlı qeyd etdiyim ki, mühüm aspekt kəsb eləmir. Ən əsası bir məqamı da qeyd edeyim ki, yəni qanunvericilikdə mediator kimi fəaliyyət göstərilməsi üçün əlavə tədris kursları da var. Yəni ilkin dediyimiz təlim kursu burada ilkin baza təlimidir və burada tərəf ilkin baza təlimini keçdikdən sonra mediatorluğunu qazanır. Amma onun ailə mübahisələri və əmək mübahisələri ilə bağlı mediator kimi fəaliyyət göstərilməsi üçün burada artıq o müəyyən əlavə ixtisas artırma kursunu keçməlidir. Ondan sonra isə artıq o ailə mübahisələri ilə və əmək mübahisələri ilə bağlı yəni mediator kimi fəaliyyət göstərə bilər. Yəni burada qeyd etdiyim kimi tək baza mediasiyası deyil, ailə mübahisələri ilə bağlı bizdə qanunvericilikdə ixtisas artırma kursu da mövcuddur ki, yəni burada artıq o sahəni də bitirən mediatorlar artıq ailə mübahisələri ilə bağlı da məşğul ola bilərlər. Aslan müəllim, biz Bakıda yaşayırıq. Bakıda bu proses necə həyata keçirilir? Siz izah etdiniz. Və regionlarda bu məsələ necə reallaşır? Ümumiyyətcə, mən qeyd edərdim bir məqamı ki, bu yaxınlarda uğurlu mediasiyanın bir uğurlu layihələrindən də biri o oldu ki, Bakı şəhəri üzrə artıq bizim 6 dənə təşkilatımız fəaliyyət göstərir. Yəni, artıq əvvəlki qaydadan fərqli olaraq, yəni əvvəl vətəndaş, bütün Azərbaycan Respublikasının vətəndaşları, yalnız mediasiyanın həyata keçirilməsi ilə, yəni burada məcburi mediasiyadan söhbət gedir, əvvəlki qaydada müraciət edirlər, yəni bilavasitə mediasiya şurasına. Siz təsəvvürünüzə gətirin ki, və şura gün ərzində təqribən 250-300 dənə müraciətə baxırdı. Və hər bir halda reallığı da biz nəzərə alsaq ki, yəni bugünkü gün mediasiya şurası, yəni əmək münasibətlərinin orada işləyən insanların da sayı təqribən bir 10 nəfərdir və gün ərzində 300 nəfərə yaxın müraciətlər daxil olur şuraya və ölkənin müxtəlif yerlərindən müraciətlər daxil olurdu. Amma bu təşkilatlar yarandıqdan sonra, qeyd etdiyim kimi Bakı şəhəri üzrə 6 təşkilat yarandıqdan sonra bu müraciətlər artıq vətəndaşlar tərəfindən bilavasitə mediasiya şurasına deyil, bilavasitə həmin təşkilatlara həyata keçirilir. Yəni artıq vətəndaşın mediasiya şurasına müraciəti, mediasiya şurası ondan sonra həmin müraciətləri qəbul edirdi, təhlil edirdi, həmin səhvlərin olub olmamasını araşdırırdı. Ondan sonra bütün qaydalara riayət olunmasına əmin olduqdan sonra isə yəni adəti üzrə həmin mediatorlara işi növbəlik çərçivəsində bölürdü. Amma bugünkü gün o yükdən artıq mediasiya şurası azaddır. Yəni düzdür, müraciətlər qalıb bölgələr üzrə. Bizdə yalnız, məndə olan məlumata görə, yalnız Gəncə üzrə fəaliyyət göstərir mediasiya təşkilatı. Yəni Gəncə və Gəncə ətrafı bölgələrimizdə mediasiya təşkilatı var. Amma onu da mən qeyd eləməyə zəruri hesab edərdim ki, yəni Bakı şəhəri və Bakı şəhəri üzrə, misal üçün, daxil olan rayonlar üzrə fəaliyyət 6 təşkilat həyata keçirir. Həmçinin Sumqayıt şəhəri üzrə də müraciətlər... Sumqayıt şəhərində nə baş verir bu sahədə? Yəni, onu qeyd edim tamaşaçılarımıza ki, yəni hazırki vəziyyətdə, bugünkü gün Sumqayıt üzrə mediatorlar var, fəaliyyət göstərirlər, amma onlara iş bölgüsü bilavasitə Bakı şəhəri üzrə həmin təşkilatlardan təyinat alınır işlərə. Yəni, məndə olan məlumata görə hansısa Sumqayıt şəhər məhkəmə kompleksinin binasının yanında da yəni müəyyən şəxslər mediator kimi, mediasiya təşkilatı kimi özün qələmə verərək yəni mediator kimi fəaliyyətdə olmasını göstərirlər. Amma yəni qeyd edim ki, bugünkü gün Sumqayıt şəhəri üzrə mediatorlar yalnız və yalnız Bakıdan təyin olunan işlər üzrə bölgüsü də həyata keçirirlər.
Yəni istənilən mediatora müraciət edilməsi sərbəstdir. Yəni istənilən bir şəxs. Yəni bu məcburi deyil. Məcburi mən qeyd etdiyim kimi yalnız 3 mübahisələr üzrədir. Yəni qanunvericilik tələb edir ki, tərəf ilk öncə məhkəməyə müraciət etməmişdən öncə öz aralarında mübahisənin mediator vasitəsilə həll olunmasına nail olsun. Yəni o imkanlardan yararlansın. O imkanlardan yararlanmadığı təqdirdə isə artıq adiyyəti üzrə məhkəməyə müraciət eləmək olar. Bilirsiniz, mübahisələrimizin, bugünkü gün məhkəmə mübahisələrimizdən ən çox yer təşkil edən ailə mübahisələridir. Çox təəssüflə bunu qeyd edirəm, Könül xanım. Ailə mübahisəsi də, yəni, gəlin özümüzdə bir təhlil eləyək. Burada yalnız nigahın pozulması deyil. Əgər övladlar varsa, onların kimin himayəsində verilməsi, övladların saxlanması üçün müəyyən alimentin miqdarının müəyyən edilməsi, birgə nigah devrində əmlakın bölüşdürülməsi, həmçinin uşağın xaricə çıxarılması ilə bağlı mübahisə, həmçinin bir sıra, yəni, özü-özlüyündə nigahın pozulması ilə bağlı ən azı bir 7-8 dənə iddia qeyd edə bilərəm ki, hələ minimum iddialardır ki, onlar məhkəmə mübahisələridir. Amma mediator onları tərəflərin razılığı ilə təbii ki, bu mübahisələri bir iclasla və iki iclasla barışıq sazişinə tamamlaya bilər. Yəni, artıq burada aylarla, illərlə məhkəməyə süründürməyə ehtiyac qalmır. Mən keçən ilin avqust ayından Mediasiya Şurasının üzvü kimi fəaliyyətə başlamışam və fəaliyyətdə olduğum dövr ərzində bir sıra uğurlu nailiyyətlərim də oldu. Yəni, bir sıra barışıq sazişlərinin də imzalanmasına nail oldum. Bu, həqiqətən bir mediator olaraq məni çox sevindirir. Həmçinin qeyd etdiyim kimi, yəni özü-özlüyündə mükəmməl bir institutdur. Yəni, tərəflər öz aralarında mübahisəni həll edə bilirlərsə, artıq bu insanların məhkəmələrdə aylarla, illərlə vaxtların itirilməsinə zərurət qalmır. Yəni, çox gözəl bir institutdur. Mən əminəm ki, mediasiya daha da inkişaf edəcək və bunun institutun faydalarından da cəmiyyətimiz yararlanacaq. Arslan müəllim, qeyd etdiniz ki, ailə daxili problemi olan şəxslər müraciət edə bilər mediasiya şurasına. İstənilən bir mübahisə ilə bağlı. Sahibkarlar. Yəni, 3 istiqamət üzrə. Daha kimlər? İstənilən, yəni qanunvericilik bütün mübahisələr üzrə. Yəni, istənilən bir mübahisəni üzrə, yəni, həm mediasiya müraciətlə bağlı qanunvericilik, yəni dediyim ki, məcburi olan 3 amili, 3 hissəni qeyd elədim. Bu ailə mübahisələridir, kommersiya və əmək mübahisələri. Amma qaldıqda isə bütün digər mübahisələri, istənilən bir mübahisəni tərəflər razılıq əsasında mediasiya müraciət edə bilərlər. Yəni, bu mediasiya ilə bağlı qeyd şərt müqavilədə də ola bilər. Yəni, tərəflər öz aralarında müqavilə bağlayarkən, onlar müəyyən edə bilərlər ki, mübahisəmizi həll olunması ilə bağlı biz məhkəmədən öncə məsələn, filan mediatorun köməkliyindən yararlanacaq və ya filan mediasiya təşkilatının yardımından yararlanacaq. Yəni, bunu öz aralarında da müəyyən edə bilərlər. Həmçinin qanunvericilik, yəni məhkəmə mübahisələri üzrə də mübahisənin mediasiya vasitəsilə həll olunması ilə bağlı imkan yaradıb. Yəni, artıq məhkəmələrə də belə bir şərait yaradılıb ki, mübahisələrlə bağlı, əgər məhkəmə görürsə ki, yəni işə baxan hakim, sədrlik edən hakim əgər görürsə ki, mübahisə üzrə yəni barışığın əldə olunması mümkündür mediasiya vasitəsilə, artıq bu hakim işin icraatını dayandıraraq işin mübahisənin həll edilməsi üçün adiyyəti üzrə mediasiya təşkilatına və ya hər hansı bir fərdi qaydada fəaliyyət göstərən mediatora da yönələ bilər. Və belə bir praktikadan doğrusu mən öz fəaliyyətim dövründə rastlaşmamışam, amma mediator arasında danışdığım, yəni apardığım həmkarlarla danışdığım söhbətlər əsasında müəyyən oldu ki, artıq bir sıra belə yeniliklər var və hakimlərimiz, ümumiyyətcə bilirsiniz, bugünkü gün heç kimə sirr deyil ki, məhkəmələrimiz bugünkü gün kifayət qədər yüklüdürlər. Yəni, mübahisələrimiz həddindən artıq çoxdur. Bu iddialar bəzi hallarda əsassız iddialardır, amma bəzi hallarda biz görürük ki, yəni, əsasız iddialar çoxdur, həqiqətən. Bugünkü gün o iddiaların da qarşısının hakimlərin iş yükünün azaldılması ilə bağlı mediasiya fəaliyyət göstərir və uğurlu fəaliyyət göstərir. Yəni, bir ailə mübahisəsini niyə onun üzərində çox dayanıram? Çünki ən çox, çoxluq təşkil edən bir mübahisələrimizdən biridir. Bu, reallıq da onu göstərir ki, yəni bir ailə mübahisəsi üzrə bağlanılmış barışıq sazişi özü-özündə ən azı 6-7 məhkəmə mübahisəsini özündə birləşdirir. Yəni, siz təsəvvür getirin, ayrı-ayrılıqda bir mübahisəni bağlı
tərəf məhkəməyə müraciət eləməlidir, bunun üçün müvafiq dövlət rüsumu ödəməlidir, vaxtını sərf edib məhkəməyə getməlidir, onu qane etməyən məhkəmə qərar qəbul etdikdə isə adiyyatı üzrə apellyasiya məhkəməsinə, kassasiya instansiyasına müraciət etməlidir. Gəlin, baxaq öz-özlüyündə bu nə qədər vaxt etkisi də onun üçün, həm vaxt, həm maliyyə. Amma mediatorun bir başlıq sazişi ona imkan verəcək ki, bütün o 6-7 iddianı birlikdə birləşdirərək bir qarşılıqlı razılıq əsasında başlıq sazişini tərtib eləsin. Arslan müəllim, bu mediasiya şurasına kimlər müraciət edə bilməz? Elə bir məhdudiyyət qanun vericisi. Əgər hansısa bir cinayət hadisəsi baş veribsə? Yox, cinayətlə əlaqəsi yoxdur mediasiyanın. Mediasiya qeyd etdiyimiz kimi tərəflər arasında mülki mübahisələr üzrə, mülki, kommersiya və inzibati mübahisələr üzrə müəyyən edilib. Yəni, hər hansı bir şəxs cinayət törədirsə, onun məsuliyyəti cinayət qanunvericiliyinə əsasən müəyyən edilir. Amma mülki qanunvericilikdə, yəni mediasiyanın bugünkü gün tətbiqi kifayət qədər genişdir. Mən hesab edirəm ki, zamanla bu daha da, yəni insanlar mediasiyanın nə olduğunu anladıqdan sonra, düzdür, təşəkkür edirəm ki, sizin televiziya vasitəsilə də, yəni mediasiyanın təbliğatında şərait yaradırsınız, mediasiyanın nə olduğunu insanlara çatdırmasında yardımcı olursunuz. Çünki tamaşaçılar tərəfindən maraq var bu sahəyə. Yeni sahədir, yeni sahədir, yeni sahədir, maraqlı sahədir. Yəni, bilgi artdıqca bu sahəyə, buna etibar daha da çox olacaq və mən əminəm ki, biz sizlə artıq növbəti görüşlərimizdə mediasiya haqqında danışdıqda siz özünüz görəcəksiniz ki, nə qədər böyük faydası var bizim cəmiyyətimiz üçün. Və sonda bir sual da verim. Bu sahə ödənişlidir, yoxsa yox? Yəni, hansısa bir vətəndaş müraciət etdikdə hansısa bir ödənişi ödəməlidir, yoxsa yox? İlkin mediasiya, ümumiyyətlə mediasiya, bəli, mediasiya ödənişli fəaliyyət əsasında həyata keçirilir və Nazirlər Kabineti müvafiq qərarı ilə tənzimlənir. Yəni, ailə mübahisələri, əmək mübahisələri, yəni qanunverici konkret məbləğlə müəyyən edilib, 50 manat, amma kommersiya mübahisələri isə yəni məbləğindən asılı olaraq, yəni qaldırılmış iddianın məbləğindən asılı olaraq dəyişir. 400 manata miqdarındadır, yəni ən yuxarı həddi 400 manat müəyyən edilib, 50.000-dən yuxarı olan mübahisələrdir bunlar, amma bunun bir tərəfi də, bir faydası da odur ki, yəni həm vətəndaş həmin ödədiyi pul itmir. Yəni həmin sabahsı gün hər hansı bir vətəndaş və ya bir hüquqi şəxs öz mübahisəsi ilə bağlı mediatora ödədiyi məbləğ dövlət rüsumu haqqında qanuna əsasən onun məhkəmədə qaldırdığı iddiadan o hissədən azad edilir. Aydındır. Təşəkkür edirəm. Çox sağ olun ki. Çox sağ olun ki, vaxt ayırıb bizim televiziyaya gəldiniz və DTV Aktual'ın qonaq oldunuz. Minnətdaram sizə. Hörmətli televiziya tamaşaçıları qeyd etmək istərdim ki, bugünkü qonağımız Azərbaycan Vəkillər Kollegiyasının üzvü mediator Arslan Mikayılov idi. Bugün biz mediasiya sahəsindən danışdıq. Bu bir yeni bir institut idi. Televiziya tamaşaçılarına bu barədə ətraflı məlumat verdik. Bizə ayrılan efir vaxtımız sona çatdı. Dünya Televiziyasının efirində DTV Aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.